Azərbaycan Prezidenti İlham Əliyev aprelin 12-sində Bakı Hərbi Qənimətlər Parkının açılışında iştirak edib. Kanal 13 Qafqaz İnfo'ya istinadən xəbər verir ki, dövlət başçısına parkda nümayiş etdirilən hərbi texnikalar barədə məlumat verilib. Ali Başkomandan İlham Əliyev tərəfindən açılışı edilən Hərbi Qənimətlər Parkında 300-dən çox eksponat sərgilənir. Vətən müharibəsi zamanı Azərbaycan ordusunun qazandığı tarixi zəfərin nümayiş etdirilməsi üçün Prezident İlham Əliyev təşəbbüsü ilə Xətai rayon Nobel prospektində 5 hektar ərazidə Hərbi Qənimətlər Parkı salınıb. Parkın inşasına 2021-ci ilin yanvar ayında başlanıb. Parkda düşmənin hərbi texnikaları, 10 səddən ibarət müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, məğlubiyyətə uğradılan düşmən ordusunun hərbçiləri, müzəffər Azərbaycan ordusunun qalib əsgər və zabitlərinin mulyajları, vətən müharibəsinin gedişatı barədə məlumatlar Azərbaycana zəfər qazandıran döyüşləri bir daha göz önündə canlandırmağa geniş imkan yaradır. Parkla tanışdıqdan sonra Prezident İlham Əliyev təltif olunan hərbi qulluqçularla görüşüb. Dövlət başçısı görüşdə çıxış edib.